Mitinqimizin tələbləri çox ciddidir. Onlar haqqında bizim hörmətli izləyicilərimizi tanış eləmək lazımdır. Həm də bu bir ilkdir ki, biz mitinqlərimizin tələblərini müəyyənləşdirən zaman sosial şəbəkələr üzərindən də müzakirə apardıq və sosial şəbəkə fəallarının mövqeyini də nəzərə almışıq bu tələbləri müəyyənləşdirən zaman. Partiya fəallarının mövqeyi nəzərə alınıb, deməli, Xalq Cəbhəsinin, Milli Şuranın, ADR-in, deməli, onların mövqeyləri nəzərə alınıb, amma həm də biz sosial şəbəkə fəallarına müraciət etmişik ki, siz hansı tələbləri görmək istəyirsiniz? Və bu tələbləri mən sizə təqdim edirəm, əziz vətəndaşlar. Əlbəttə ki, ilk növbədə siyasi məhbuslara biz azadlıq tələb edəcəyik. Çox açıq şəkildə ifadə edirəm ki, təkcə elə Tofiq Yaqublu, Qubad İbadoğlunun həbsinə görə miting eləməyinə dəyərdir. Amma tək onlar deyil ki, 300-ə yaxındır bizim siyasi məhbuslarımız. Xüsusilə biz cəbhəçilər üçün elə təkcə 11 nəfər Xalq Cəbhəsi funksionerinə görə miting eləməyinə dəyərdir. Amma tək Xalq Cəbhəsi funksionerləri deyil ki, 300 nəfərə qədərdir. Bizim təkcə o 3 xanım jurnalistə görə miting eləməyinə dəyər. Amma onlar tək deyillər ki, görün nə qədər bizim siyasi məhbuslarımız var. Azərbaycanın jurnalistlərinin, vətəndaş cəmiyyəti fəallarının, ziyalılarının hər biri üçün miting eləməyinə dəyər. Amma onlar 1 deyil, 5 deyil, 15 deyil, 300-ə yaxındır. Əziz həmvətənlər, onları biz xalq olaraq azad etməyə çalışmayınca kim onları azad eləyəcək? Bizim mövqeyimiz ortada olmalıdır. Bəli, bizim bir sıra hallarda tənqidi yanaşdığımız dünya birliyinin belə səsi Azərbaycan xalqının səsindən daha cür eşidilir siyasi məhbuslara dəstək baxımından. Dünyanın hər yerindən Azərbaycanın siyasi məhbuslarına azadlıq tələb olunur. Azərbaycan xalqının da səsi eşidilməlidir. Əlbəttə ki, hökumət buna imkan verməlidir ki, eşidilsin. Aydın məsələdir ki, ona görə bu səs eşidilmir ki, qadağa var sərbəst toplaşma azadlığının üzərində. Amma bir halda ki, biz miting qərarı vermişik və hökumətdən tələb eləyirik ki, nəhayət o qadağa götürülsün, deməli bizim ilk növbədə tələbimiz siyasi məhbuslara azadlığın verilməsidir. Və bu bizim həm də qarşıdan gələn parlament seçkilərində çox açıq, növbəti də halkını cızaraq deyirəm, iştirakımızın şərtidir. Siyasi məhbuslar azad edilməlidir. İkincisi, birbaşa seçkilərə hədəflənmiş seçki islahatı tələbidir. Bəli, neçə dəfədir ki, seçkilər saxtalaşdırılır? Neçə dəfədir ki, xalqsız seçki keçirilir? Neçə dəfədir ki, protokollar üzərində keçirilir seçkilər? Dünya ictimaiyyəti də artıq bu saxta seçkilərdən yorulub. Görün, axırıncı prezident seçkiləri ilə bağlı aşpar rəsmiləri nə dedilər? Dedilər ki, 10 günlər öncə seçkinin nəticəsi bəllidir və 20 ildir belədir. Azərbaycanda seçkilər təyin olunur, heç bir rəqabət yox, nəticə də öncədən bəllidir hər kəsə. Artıq dünyada, Azərbaycan xalqı da bundan yorulub seçki islahatı tələb edirik. Seçki komissiyalarında müxalifətin nümayəndələrinin də olmağını tələb edirik. Bəli, burada da mövqeyimizi biraz yumşaltmışıq. İştirak mümkün olsun deyə. Bizim hər zaman rəsmi tələbimiz seçki komissiyalarında paritetin olmalıdır. Amma indi heç olmasa təmsilçiliyin olsa belə biz bu seçkilərə qatılmaqdan razıyıq. O seçki komissiyalarında təmsilçilik olmalıdır. Biz o səslərin sayılmağında iştirak eləyə bilməliyik. Elementar rəqabət imkanları olmalıdır. Ona görə də budur bizim tələbimiz. Seçki islahatı. Azad seçki keçirməkdir bizim tələbimiz. Bizim tələbimizin arasında əlbəttə ki, mütləq sosial məsələ var. Azərbaycan xalqına zülm edilir. Xüsusilə də son illərdə elə bir il olmur ki, demək olar ki, inflyasiya 20-30-40% həddində olmasın. Azərbaycan xalqına heç nə edilmir bu inflyasiya ilə mübarizədə. Bu bahalaşma ilə mübarizədə Azərbaycan xalqı təkbətək buraxılıb. Azərbaycan xalqı bütün dünyanı seyr eləyir. Necə, deməli, o seçilən hökumətlər xalqlara reveranslar eləyirlər, hansı hüquqlar verirlər, necə vergi cüzəşləri eləyirlər, biri oradan cərməni silir, biri buradan vergini azaldır, biri maaşı artırır. Azərbaycanlılar həsrətlə durub baxırlar. Çünki azərbaycanlıları saya salan yoxdur. Bu qədər ölkənin başından pul tökülür. Elə bu müsahibədə istinad elədiyi faktı təkrarlayayım. Təkcə ötən il, baxmayaraq ki, bu qədər neft istehsalı azalıb, bu pik dövründən müqayisədə 70% azalıb neft istehsalı. Amma qiymətlər çox yüksək olduğuna görə 30 milyard dollarlıq neft-qaz satmışıq. Yəni, heç eləmədən oturmuşuq o ərəb şeyhləri kimi. Başımızdan pul tökülüb, hökumətin başından, bizim yox təəssüf ki. Deməli, 30 milyard dollarlıq neft-qaz satılıb, biz 10 illərdə tələb edirik ki, uşaq pulu ver bu millətə, bu millətin uşaqları normal qidalana bilmir.
Sən uşaqlar gələcəyimizdir deyə-deyə o gələcəyi kör eləyirsən. Onlar qan azlığıyla, qidasızlıqla, qida çatışmazlığıyla böyüyür. Normal təhsil ala bilmir, normal qidalana bilmir. Uşaq pulu tələb edirik. Biz maaşların, pensiyaların, müavinətlərin artırılmasını tələb edirik. Ölkədəki sosial vəziyyətə etiraz edirik. Bu hüquqsuzluğa etiraz edirik. Baxın, bu günlərdə sosial şəbəkələr növbəti dəfə lərziyə gəlir. Nə ilə lərziyə gəlir? Gürcüstan hökuməti bütün xərçəng xəstələrinin maliyyələşməsini özlərinə götürüb. Azərbaycan üçün bilirsiniz bu nə qədər böyük bir bəladır? Azərbaycanın suyu, havası, qidaları zəhərdir. Ona görə də heç bir ekoloji standarta cavab vermir və ona görə də Azərbaycanda xərçəng tüğyan eləyir. Rəsmən Milli Xərçəng Mərkəzində qeydiyyatdan keçən xərçəng xəstələrinin sayı ilbəil 58-60 min arasında dəyişir. Hələ nə qədər, necə imkanı yoxdur, ora da gələ bilmir, heç qeydiyyata da düşmür. Xərçəng bu millətə axırına çıxır və təkcə xərçəng yox, hökumətin dəstəksizliyi, o insanlar bu bahalı müalicənin qarşısında, o amansız xəstəliyin qarşısında tək qalırlar. Amma Gürcüstanın heç bir resursu yoxdur. Nefti qazı da bizdən alır. Kasıb bir ölkə. Deyir ki, müalicəni də mən eləyəcəm, dərmanlarını da verəcəm. Bütün xərçəng xəstələrini. Azərbaycan hökuməti nə edir? Çıxır o Əmək və Sosial Təminat Nazirliyi vaxtaşırı Milli Məclisdə İlham Əliyevin qabağında hesabat verir ki, biz deməli fiziki qüsuru olan şəxslərdən bu qədər pul kəsmişik. Bu qədər 50 müavinətdən məhrum eləmişik. Bu qədər ünvanlı sosial yardımı azaltmışıq. Baxın, əziz həmvətənlər, son 7 ildə ölkədə həmin o ünvanlı sosial müavinətləri alanların sayı 102 dəfə azalıb. Yoxsulluq artmayıb mı? Artıb. Bu qədər inflyasiya şəraitində yoxsulluq artmaz mı? Artıb təbii ki. Amma necə olub ki, cəmi 64 min ailə qalıb indi o ünvanlı sosial yardımı almağa? Deməli, gündə bir bəhanə tapırlar və insanları o ünvanlı sosial yardımdan da məhrum edirlər. Pensiya yaşını qaldırırlar, qadınlar üçün qaldırırlar, əl çatmaz eləyiblər. Azərbaycanlı kişilərin ortalama cəmi 6 il pensiya almaq imkanı yaranır. O da hansın kişilərin, qəhrəman kişilərin ki, 65-ə gedib çıxır. Ölkə əhalisinin, xüsusən kişilərin yarısı gedib 65 yaşa çatmır. Budur vəziyyət ölkədə. Ona görə də biz müavinətlərin artırılmağını istəyirik. Qazi intiharları bizi utandırır. Millət olaraq hamımıza utancdır bu. Müharibə veteranlarına verilən o 80 manat bizi utandırır, utandırmalıdır. Biz bütün bu müavinətlərin, tələbə təqaüdlərinin, pensiyaların artırılmağını tələb edirik. Azərbaycan hökuməti az Azərbaycan xalqına qıcıq versin ki, 2 aydan, 3 aydan bir elan edir ki, bu qədər büdcədə profisimiz var, amma sizə vermirik. Valyuta ehtiyatlarımız bu qədər artıb, amma sizə vermirik. Büdcədə nefti 60 dollardan nəzərdə tutmuşuq, 90-dan satırıq, milyardlar toplanır burada, amma sizə vermirik. Bəsdir artıq, ona görə də biz nə tələb edirik? Uşaq pulu tələb edirik. Maaşların, pensiyaların, müavinətlərin artırılmağını tələb edirik. Bizim sosial tələblərimiz əsasən bunlardır. Biz digər mühüm tələblərimiz var. Bizim çox mühüm siyasi tələbimiz var. Bu tələb ondan ibarətdir ki, Azərbaycandan Rusiyanın silahlı qüvvələri çıxmalıdır. Artıq yetər. Ayda bir dəfə bir gülünc bəhanə tapıb çıxardırsınız oradan. Bir gün deyirsiniz ki, erməni separatçılarının Azərbaycana təhvil verdiyi silahları qorumaqdan ötürü qalır burada Rusiya dırnaqarası sülh məramları. Başqa gün deyirsiniz ki, hansısa daşın altında bir erməni gizlənib, ona görə burada 2000 nəfər hələ rəsmən. Rusiya silahlısı qalmalıdır 300-400 zirehli texnika ilə birlikdə. İndi bu yaxınlarda da başqa bir gülünc məsələ çıxardıblar ortalığa. Deməli, Xocalıda demək güya bu Rusiya sülh məramları orada mina təmizləmə işinə cəlb olunacaqlarmış. Mina təmizləmək hər adamın bacardığı iş deyil ki. Hər bir əsgər sülh məramlı başqa cür yetişdirilir. Deməli, mina təmizləyən başqa cür yetişdirilir. Mina təmizləmək üçün sayılı yetişmiş insanlar gəlməlidir. Sən orada minlərlə sülh məramlı adı altında döyüş üçün hazırlanmış əsgəri mina təmizləmək bəhanəsi ilə burada saxlayıb kimi aldadırsan? Azərbaycan xalqı çörəyi qulağına yemir ki. Hamı başa düşür ki, dərdiniz bir yerdə, Kremlinlə birlikdə o Rusiya ordusunun Azərbaycanda qalmağını təmin eləməkdir. Bizim də istəyimiz onların Azərbaycanı bir an öncə tərk eləməsidir. Elçibəyin hakimiyyəti bahasına Azərbaycandan çıxardığı ordu Azərbaycanda qalmamalıdır. Biz onun Azərbaycandan çıxmağını tələb edirik. Biz bu mitingimizdə Avrointeqrasiya tələbi irəli sürəcəyik.
Bəli, sizin apardığınız bütün qara piyara baxmayaraq Azərbaycan xalqının böyük əksəriyyəti başa düşür ki, Azərbaycanın Avropaya inteqrasiyası onun hüquq və azadlıqlarının təmin olunmasına gətirib çıxarda bilər. Biz Avropada kimi məhkəmə sistemi istəyirik. Biz Avropada kimi polis sistemi istəyirik. Biz Avropada kimi sosial təminat sistemi istəyirik. Başınız ağrıyan kimi hamınız, bütün əzizlərinizi göndərirsiniz Avropada müalicə olunmağa. Bu millətin övladlarının da imkanı olmalıdır ki, gedib o Avropadakı qabaqcıl müalicəni əldə eləsin. O Avropadakı dərmanları, kömrüş rüsumları olmadan oradakı qiymətlərə burada alsınlar. Bu millətin övladlarının da Avropadakı təhsildən faydalanmaq imkanları olmalıdır. Vizasız gediş-gəliş olmalıdır. Azərbaycanlılar baxırlar Rusiyada miqrantların başına gətirilənlərə. Hal-hazırda bütün sosial şəbəkələrdə onların necə təhqir olunduğu görünür. Hansı həyat riskləri şəraitində azərbaycanlılar gedib o bir tikə çörəklərini qazanırlar Rusiya çöllərində, ucqar çöllərdə heç bir hüquqsuz təsadüfi ölümlərin sırasında. Avropa Birliyi ilə bizim əlaqələrimiz genişlənsə, assosiasiya sazişi imzalasa, vizasız gediş-gəlişə nail olsa, biznes qurmaq istəyən də Avropadan istifadə edər. Mal satmaq istəyən də aparıb malını satar yüksək qiymətə avro ilə. Lap belə fəhləlik eləmək istəyən də gedər günü 50 avrodan təhlükəsiz, təmiz şəraitdə işini görər, ailəsini də deməli dolandırar. Azərbaycan xalqının istəyi budur. Necə ki, qonşu Gürcüstan eləyir bunu. Gürcüstan hardan hara belə varlandı? Gürcüstan nəyin nəticəsində belə zəngin olub ki, nefti qazı olmaya-olmaya bu qədər işlər görür, amma Azərbaycan bu qədər geri qalır? Həmin o avro inteqrasiya, monopoliyanın aradan qaldırılması deməkdir. Korrupsiyanın aradan qaldırılması deməkdir. Hüquqi dövlət deməkdir. Yəni bunu əziz həmvətənlər, əksəriyyətiniz bilirsiniz. Bilməyənlərə də başa salın. Azərbaycanın, məsələn, Avropa İttifaqı ilə assosiasiya sazişi imzalaması, avro inteqrasiyada iştirak eləməsi Avropaya nəsə qazandırmaqdan ötürü deyil. Bizim Avropanın xoşuna gəlməyimizdən ötürü deyil. Bu millətin ağ günə çıxmağından ötürüdür. Bu ölkədə hüququn işləməsindən ötürüdür. Rifah cəmiyyətinin qurulmağından ötürüdür. Ona görə də biz miting meydanlarında avro inteqrasiya da tələb eləyəcəyik. Bəli, bizim ən mühüm tələblərimizdən biri birbaşa xalqdan gələn sifarişdir. Quru sərhədlərin açılması ilə bağlıdır. Baxın, Dünya Səhiyyə Təşkilatı təqribən bir il bundan qabaq, ötən il mayın 5-də elan eləyib ki, qurtardı pandemiya. Qurtardı, yoxdur dünyada. Amma Azərbaycan hakimiyyəti utanmadan, hər 2-3 aydan bir, deməli o karantin müddətini uzadır, quru sərhədlərində bağlı saxlayır. Özləri varlanırlar, özlərinin problemi yoxdur. Azal nəzarətlərində, bütün aviya şirkətlər nəzarətlərində, qiymətləri qaldırırlar, pullar qazanırlar. Amma sadə insanlara zülm eləyirlər, zülm. Azərbaycanda turizm sektorunu çöktürüblər. Qalıb qalanı bilirsiniz hansıdır? Həmin o bahalı turizm. Bunların 4-5 ulduzlu otellərində gəlib dincələn xaricilər, bahalı turistlər. Amma o kütləvi turizmi məhv elədilər. Milyardlarla pul qazanacaqdı sadə insanlar. Onlar hamısı məhv edildi. Sərhəd ticarəti məhv edildi. İnsanların ucuz müalicəyə, təhsilə əl çatımı aradan qaldırıldı. Ucuz ərzağa əl çatımı aradan qaldırılıb. Bircə fakt deyəcəm mən. Bu pandemiyadan əvvəl Azərbaycandan bir ildə Gürcüstana 1 milyon 350 min nəfər adam getmişdi. Gürcüstanla bizim əlaqəmiz həm orada yaşayan azərbaycanlılarla bağlıdır. Xeyli adam elə öz evinə getmişdi. Yəni indi Gürcüstanda bilirsiniz ki, 100 minlərlə azərbaycanlı yaşayır. Onların övladları bir hissəsi Bakıda, Azərbaycanın müxtəlif bölgələrindədir. Bir hissəsi isə oradan biznes üçün gedir, müalicə üçün gedir, turizm üçün gedir, alış-veriş üçün gedir və s. 1 milyon 350 min adam gedirdi bu pandemiyadan qabaq. Onun 16 mini təyyarə ilə gedirdi. Yerdə qalan hamısı deməli quru yollarla gedirdi. İndi nə baş verib? Həmin o 1 milyon 350 min nəvəzinə pandemiya dövründə ötən il cəmi 100 mindən biraz artıq adam məcbur olub bu bahalı biletləri alıb gedib Gürcüstana. Baxın, təkcə bir istiqamətdə 1 milyondan artıq insan ehtiyacını ödəyə bilməyib. Doğmalarını gedib görə bilməyib. Alış-veriş edə bilməyib. İstirahət edə bilməyib. Müalicə oluna bilməyib. Təkcə bir ölkədə. Görün, Türkiyədə vəziyyət necədir? İranla münasibətlərdə, Rusiya ilə münasibətlərdə çox mənasız bir qrup adamın varlanmağına xidmət eləyən bir qərardır bu quru sərhədlərinin bağlı saxlanması. Ona görə də bizim mitingimizin tələbi həm də nəhayət quru sərhədlərinin açılması olacaq. Ona görə də əsən vətənlər, bu tələbləri dəstəkləyirsinizsə, bu miting tələbinə mütləq dəstək verin
və mitinqə razılıq veriləcəyi təqdirdə də özünüz və ətrafınızla kütləvi şəkildə bu mitinqdə iştirakə gəlin. Hətta mən başa düşürəm, indi bu mitinqə hələ hökumətin münasibəti bəlli deyil. Bilirəm, çoxunuzda da belə bir fikir var ki, axı indiyəcən 5 ildə imkan verməyiblər, yəqin buna da imkan verməzlər, mümkündür. Amma istənilən halda biz bu tələbimizi 100 minlərin tələbi kimi ortaya qoymalıyıq. Bilirsiniz, hətta hökumət yenə də ölkəni bundan sonra da qapatmaq yolu tutacaqsa belə, indi görməlidir ki, 100 minlərlə insan, təkcə bir neçə min müxalifət fəali yox, 100 minlərlə sadə azərbaycanlı hazırdır meydanlara çıxsın, quru sərhədlərin açılmağını tələb eləsin, Rusiya ordusunun Azərbaycandan çıxmağını tələb eləsin, uşaq pulu tələb eləsin, ölkənin inkişafını, azad seçki tələb eləsin, siyasi məhbuslara azadlıq tələb eləsin. Təkcə bu mesajın verilməsinin özü ölkədəki vəziyyəti xeyirli şəkildə dəyişəcək. Ona görə də inanılır şəkildə, hamılıqla bu mitinglə bağlı kampaniyaya qoşulun, qoy ümumxalq iradəsini indidən Azərbaycan hakimiyyəti görsün.